Sualımız 2025-ci il qəbul 1-ci qrup sualıdır. Sabit maqnitin qüvvə xətlərindən biri təsvir edilmişdir. Verilmiş nöqtələrdə maqnit sahəsi induksiya vektorunun istiqamətləri üçün uyğunluğu müəyyən edin. Gəlin şəklə nəzər yetirək. Biz nəzəriyyədən də bilirik ki, maqnit induksiya vektoru maqnitin şimal qütbündən cənub qütbünə doğru yönəlmiş olur. Yəni N-dən çıxır, S-ə doğru yönəlir. Və onu da qeyd edim ki, eyni çevrədəki kimi sürət necə çevrəyə toxunan istiqamətdə yönəlirdisə, nöqtədən nöqtədə istiqaməti dəyişir və toxunan istiqamətdə yönəlirdisə, maqnit induksiya vektoru da verilmiş bizim bu nöqtələrdə toxunan istiqamətdə yönəlmiş olacaq. Gəlin tapaq hər biri üçün. L nöqtəsi üçün aşağıya doğru yönəlmiş olur. M nöqtəsi üçün sola doğru və K nöqtəsi üçün görünür ki, yuxarıya doğru radial istiqamətdə yuxarıya doğru nöqtədən yuxarıya doğru yönəlmiş olur. Gəlin variantları uyğunlaşdıraq. K nöqtəsində yuxarıya doğru 1D, L nöqtəsində aşağıya doğru LC, M nöqtəsində isə sola doğru B variantı. KD, LC, MB.